Hər vaxtınız xeyir olsun, Kanal 13 Nefrində xəbərləri izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Prezident Administrasiyasında Real Partiyasının sədri İlqar Məmmədovla görüş keçirilib. Bu barədə məlumatı İlqar Məmmədov özü bildirib. İlqar Məmmədov bugün Prezident Administrasiyasının Siyasi Partiyalar və Qanunvericilik Hakimiyyəti ilə Əlaqələr Şöbəsinin müdiri Ədalət Vəliyevin dəvəti ilə real sədri olaraq görüşdüyünü və söhbət etdiklərini bildirib. Görüş zamanı hakimiyyət və müxalifət arasında siyasi dialoq və əməkdaşlığın vacibliyindən danışılıb. İlqar Məmmədov daha çox tanışlıq görüşü olduğunu və bəzi perspektiv mövzulara toxunduqlarını, bundan sonra müntəzəm ünsiyyət və əməkdaşlıq siyasi rəqabətin tərkibində layiqli yer alacağını da bildirib. Həbsdə olan sabiq deputat Hüseyin Abdullayev və anası Zeynəb Abdullayeva və digərləri barələrində olan hökmdən kassasiya şikayəti veriblər. Şikayəti Ali Məhkəmədə hakim İlqar Qılıcovun icraatına verilib. İş yaxın günlərdə məhkəmə baxışına təyin ediləcək. Qeyd edək ki, ayrı-ayrı vətəndaşların Daxili İşlər Nazirliyinin baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinə daxil olmuş müraciətləri əsasında 14 fevral 2018-ci il tarixdə başlamış cinayət işi üzrə Hüseyin Abdullayevin 2006-cı ildən 2018-ci ilədək olan müddət ərzində faktiki nəzarət etdiyi Araz İnşaat Açıq Səhmdar Cəmiyyətində onun tapşırığına əsasən müəssisənin idarə olunmasına həyata keçirən Babayev Namiq İsmixanoğlu və başqa şəxslərlə öncədən əlbir olan bir qrup şəxs alındı. Cəmiyyətə məxsus obyektləri müxtəlif vaxtlarda ayrı-ayrı şirkətlərə icarəyə verdikləri ortaya çıxıb. Ümumilikdə 1 milyon 374 min manat məbləğində gəlirlərin cəmiyyətin kommunal xidmət və sair xərclərinin ödənilməsinə sərf olunmasına dair digər səhmdarlara yalan məlumat verməklə 13 373 manat məbləğində dividendləri qəsdlə ələ keçirib. Zərər çəkmiş şəxslərə xeyli miqdarda maddi ziyan vurmaqla dələduzluq edib. Təqsirləndirilən şəxslərdən bəziləri Dövlət Sərhəd Xidmətinin əməkdaşları olduğu da qeyd edilib. Bu səbəbdən cinayət işi Bakı Hərbi Məhkəməsinə göndərilib. İş üzrə zərər çəkmiş şəxs qismində isə 28 nəfər tanınır. Bakı Hərbi Məhkəməsinin hökmü ilə Hüseyin Abdullayev 6 il, Namiq Babayev 4 il, Nazim Əliyev isə 3 il azadlıqdan məhrum edilib. Zeynəb Abdullayeva 4000 manat cərimə olunub. Digər təqsirləndirilən şəxslərə isə şərti cəza verilib. Bakı Apellyasiya Məhkəməsində təqsirləndirilən şəxslərin şikayəti təmin olunmayıb. Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərovun nüfuz və təsir dairəsi sürətlə azalır. Bu fikri son aylarda baş verən bir-birindən fərqli hadisələrdə öz təsdiqini tapır. 9 fevralda başlayan parlament seçkisində Heydərova yaxınlığı ilə bilinən bir çox şəxslər parlamentdən kənarda qaldı. Məsələn, müğənni Zeynəb Xanlarova ümumiyyətlə namizədliyini irəli sürmədi. Biznesmen Hacı Salayev isə öncə namizədliyini irəli sürməyinə baxmayaraq, sonradan geri götürməli oldu. Bir neçə namizədin isə Milli Məclisə düşmək arzusu elə arzu olmaqdan bir addım da irəli getmədi. Bunun ardınca Fövqəl Nazirin himayə etdiyi icra başçılarından biri İsmail Vəliyev həm vəzifəsini, həm də azadlığını itirdi. Kəmaləddin Heydərov hökumət də əvvəlki nüfuzu və təsir imkanlarını qoruyub saxlamış olsaydı, yəqin ki, yaxın adamlarından birinin bu şəkildə vurulmasını önləyə bilərdi. Fövqəl Nazirin ölkə daxilindəki və xaricindəki biznesi də əhəmiyyətli şəkildə sarsılıb. Belə ki, Azərbaycandakı gəlir yerlərinin bir çoxunu itirən Heydərovun ölkə hüdudlarından kənardakı obyektləri də arzu edilməz günlərini yaşayır. Məsələn, bir neçə ay əvvəl ona məxsus Benkons qrupun Tatarstandakı iki böyük layihəsini dayandırdığı məlum olmuşdu. Söhbət Kazanka çayı sahilində 20 milyon dollar investisiya dəyərində 13 ofislik biznes mərkəzi və 252 yerlik 4 ulduzlu oteldən ibarət kompleksin tikintisindən gedir. Fövqəl Nazirin şirkəti eyni zamanda Tatarstanın Lajşevsk rayonunda 65 milyon dollar investisiya dəyəri olan Şirə zavodunun və logistika mərkəzinin tikintisindən də müəmmalı şəkildə imtina etdiyi bildirilib. Digər tərəfdən isə Heydərovun sahib olduğu geniş media gücü də artıq zəifləyib. Bir sözlə, bu proseslər Fövqəl Nazirin böyük sürətlə sıradan nazir olması istiqamətində gedir və təcrübə bu proseslərin yaxın gələcəkdə onun postunu itirməsi ilə nəticələrini söyləməyə ciddi əsaslar verir. Hər halda bir çox nüfuzlu oliqarx məmurlarla bağlı da biz oxşar ssenarini dəfələrlə izləmişik. Bugün Ali Məhkəmədə Real Partiyasının icra katibi Natiq Cəfərlinin 12 saylı Qaradağ Binəqədi Yasamal Seçki İdarəsində nəticələrinin ləğv edilməsi ilə bağlı qərardan şikayətinə baxılıb.
Belə ki, keçirilən prosesdə qərar elan edilib. Qərara əsasən onun şikayəti təmin edilməyib. Qeyd edək ki, Natiq Cəfərli 12 saylı Qaradağ Binəqədi Yasamal Seski dairəsindən namizəd olub. Həmin dairədən lider namizəd kimi yapın 27 yaşlı namizədi Səbinə Xəsayevə qalib gəlib. Natiq Cəfərli seçkilərin nəticələrinin ləğvi ilə bağlı Mərkəz Seski Komissiyasına müraciət edib. Mərkəz Seski Komissiyası Natiq Cəfərlinin şikayətini qismən təmin edib və 11 məntəqənin nəticələri ləğv edilib. Natiq Cəfərli həmin qərardan narazı qalaraq Bakı Apellyasiya Məhkəməsinə müraciət edib. Məhkəmə onun şikayətini təmin etməyib. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan İdlib'də Türkiyə ordusunun şəhidlərinin sayının 36'ya çatdığını bildirib. Erdoğan həmçinin Türkiyə hakimiyyətinin əsas məqsədinin şəhid vermədiyi günlərə çatması olduğunu da qeyd edib. Rusiyalı həmkarı Vladimir Putinlə son danışığını xatırladaraq, əgər Rusiyanın Suriyada hərbi baza qurmaq niyyəti varsa, bunun üçün Türkiyənin önünü kəsməməli olduğunu deyib. Suriya rejimi ilə təkbətək mübarizə aparacağını dediyini, Suriya məsələsinin Türkiyə üçün əsla bir macəra olmadığını, Türkiyənin Suriyada olmasından narahat olanlara təəssüf etdiyini də qeyd edib. Türkiyənin terror dəhlizi ilə mühasirəyə almağa çalışanlara qarşı mübarizə apardıqlarını vurğulayan Erdoğan, 4 milyon insanın Türkiyə sərhədlərinə doğru hərəkət etdiyini də bildirib. Əgər bugün Türkiyə mübarizəsini davam etdirməsə, sabah Hatay, Şırnak, Şanlı, Urfa və Qaziantepdə də şəhid verəcək deyərək Rəcəb Tayyip Erdoğan fikirlərini tamamlayıb. Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələrini və digər dövlətlərin təcrübələrini nəzərə alaraq, koronavirus riskinin yayılması ilə əlaqədar 29 fevral 2020-ci il tarixindən saat 16:00-dan etibarən 2 həftəlik müvəqqəti dövr ərzində Azərbaycan Respublikası və İran İslam Respublikası arasında dövlət sərhədlərinin məhdudlaşdırıcı rejim əsasında bağlanması barədə qərar qəbul olunub. Nazirlər Kabinetinin mətbuat xidmətinin verdiyi məlumata görə yaranmış vəziyyət İran İslam Respublikasının adiyyəti dövlət qurumları ilə müzakirə olunmuş və Azərbaycan Respublikasının bu qərarı barədə İran İslam Respublikasına məlumat verdiyi bildirilib. İran İslam Respublikası ilə əlaqələndirilmiş şəkildə Azərbaycan ərazisində olan İran vətəndaşlarının ölkədən çıxması, İran ərazisində olan Azərbaycan vətəndaşlarının müvafiq rejim tətbiq olunmaqla ölkəyə gəlməsini təşkil etmək üçün zəruri dəhliz təmin olunacaq. Zəruri hallarda İran İslam Respublikası vətəndaşlarına humanitar əsaslarla vizaların rəsmiləşdirilməsi həyata keçiriləcəyi də bildirilib. Nazirlər Kabineti yanında operativ qərargah koronavirus şübhəsi ilə karantində olan şəxslər barədə növbət dəfə məlumat yayıb. Operativ qərargahdan alınan məlumata görə İran İslam Respublikasından qayıdan 2 Azərbaycan vətəndaşında koronavirus xəstəliyinin əlamətləri müşahidə edilib. Müvafiq qaydalara uyğun olaraq həmin şəxslər xəstəxananın xüsusi rejimli infeksion boksunda yerləşdirilib. Aparılmış müayinə nəticəsində onlarda koronavirus yoluxma faktı qeydə alınıb. Operativ qərargah hazırda pasientlərin müalicəsinin aparıldığını, onların vəziyyətinin sabit olduğunu da vurğulayıb. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.